وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم لا علم لنا إلا ما علمتنا إنك أنت العليم الحكيم. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. Əmmə ba'd. Əziz qardaşlar, keçən dərsimizdə Umdatul Əhkam kitabından şərhi dərslərində sivak babında, yəni sivak bölümündə dayanmışdıq. Buyurur ki, Bəbu sivak, sivak bölümü. Sivak nəyə deyilir? Sivak sözü ərəb dilində dişləri təmizləmək üçün istifadə olunan o çubuğa deyilir və həmçinin də dişləri təmizləməyin özünə, yəni feilə yenə də sivak deyilir. Və bu sivak istifadə olunur dişlərin təmizlənməsi, ağızın gözəlləşməsi, təmizlənməsi və həmçinin də savabın hasil olması üçün. Və sivak bölümü təharət kitabının içərisindəki bölümlərdən biridir və bu bölümdə çoxlu faydalar var və insan üçün təmizliklə bağlı olan faydalar var və savabın hasil olması var və həmçinin də Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabiçilik var. 17-ci hədisdə buyurur ki, An Əbi Hüreyrə radiyallahu anhu anin Nəbiyyi sallallahu aleyhi və səlləmə qal, Ləulə ən əşuqqa alə ümməti ləəmərtuhum bis-sivaki ində kulli saləh. Əbu Hüreyrə radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmdən rivayət edərək buyurur ki, əgər ümmətimə ağır olmasaydı, yəni ağırlaşdırmış, çətinləşdirmiş olmasaydım, hər namaz vaxtı onlara sivaklanmağı əmr edərdim. Bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləmin ümmətinə xeyir istəməsi var və o ümməti üçün xeyirli olan şeylərdə ümmətini ona rəğbətləndirir və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin ümmətinə olan rəhmindən və şəfqətindəndir ki, bu əməl fərz olarsa onların bu əməli daimi edə bilməyib günaha düşmələrindən qorxur. Lakin bununla bərabər bu əməli etməyə onları rəğbətləndirir. Və bu hədisdən götürülən faydalardan sivakın fəziləti və onun müstəhəb olması və həmçinin faydalardan namaz vaxtı, yəni namaza başlamazdan öncə sivaklanmağın müəkkəd sünnələrdən olması, yəni güclü sünnələrdən olması. Çünki hətta Peyğəmbər sallallahu aleyhi və səlləm əmr etmək istəyir, amma çətinləşməsindən qorxur və buna görə əmr eləmir. Ona görə müəkkəd sünnələrdən sayılır. İbn-i Dəqiq Əl-Əyd rahiməhullah deyir ki, Əs-sirru ənnə mə'murunə fi kulli halətin min əhvali təqarrub iləllahi əzzə və cəllə ən nəkunə fi haləti kəmalin və nəzafətin izharan li şərəfil ibadə. Və deyir ki, burada olan sir odur ki, biz hər birimiz bütün hallarda, yəni Allaha yaxınlaşdığımız, yəni ibadətlərdə, ibadət olan bütün hallarda bizə əmr olunub ki, ən gözəl şəkildə, ən təmiz şəkildə və ibadətin şərəfini izhar edərək bu halda olaq. Və deyir ki, artıq deyilmişdir ki, yəni bu məsələ, sivaklanmaq məsələsi mələklərlə bağlıdır. Çünki mələklər pis iydən
narahat olur, əziyyət çəkirlər. San'ani rahimehullah Subulü's-Səlam'da isə deyir ki, burada olan sir təkcə mələklərlə yox, həm insanlar, həmçinin də mələklərlə bağlıdır. Həm insanların əziyyət çəkməməsi üçün və həmçinin də mələklərin əziyyət çəkməməsi üçündür. Və hədis gətirir. Cabir radiyallahu anh hədisində Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, "Mən əkələ-th-thawma əv'l-basala əv'l-kurrasa fələ yaqrabənə məscidənə fə innəl mələikətə tətəəzzə bimə yətəəzzə bihi bənu Ədəm." Deyir ki, kim soğan yeyərsə və yaxud sarımsaq yeyərsə və yaxud yaşıl sarımsaq yeyərsə bizim məscidimizə yaxınlaşmasın. Həqiqətən mələklər Adəm övladı əziyyət çəkdiyi kimi mələklər də əziyyət çəkir. Və həmçinin bu hədisdən götürülən faydalardan dəstəmaz və həmçinin namaz vaxtı sivaklanmağın fəziləti və həmçinin faydalardan Peyğəmbər sallallahu aleyhi və səlləm sivakı ümməti üçün çətin olmasın deyə əmr etməmişdir. Çətin olmasın deyə əmr etməmişdir. Bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin ümmətinə olan şəfqətindən və onlara görə qorxmasından irəli gəlir. Və həmçinin faydalardan bu şəriətin yüngül olmasını və bu şəriətdə məşəqqətin olmaması həmçinin bu hədisdən götürülən faydalardandır. Və həmçinin faydalardan ənnəd-dər'əl-məfəsid muqaddəmun alə cəlbil məsalih. Məfsədələri dəf etmək məsləhələri cəlb etməkdən öncədir. Yəni nə deməkdir? Fəsad olan bir şeyi dəf etmək xeyir olan bir şeyi cəlb etməkdən daha öncədir. Yəni ikisi qarşı-qarşıya gələrsə, deyir ki, ən birinci fəsad olanı dəf edirsən. Xeyir olanı cəlb eləmirsən, ən birinci fəsad olanı dəf edirsən. Belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə fəsad olan nə idi? Qorxdu ki, insanlar bunu davamiyyətli olaraq edə bilməsinlər, əmr olunarsa onlara vacib olar və davamiyyətli olaraq edə bilməsinlər və sonra deyir ki, günaha düşsünlər. Və bu günahı dəf etmək o xeyri cəlb etməkdən daha öncədir. Və bu qayda çox faydalı, əzəmətli bir qaydadır və şəriətin bir çox məsələlərində bu qayda istifadə olunur. Ondan sonra 18-ci hədis Hüzeyfə ibn-i Yəmən radiyallahu anhunun hədisidir. Deyir ki, Kənə Rasulullah sallallahu aleyhi və səlləm İzə qamə minəl-leyli yəşusu fəhu bis-sivak. Peyğəmbər sallallahu aleyhi və səlləm yuxudan oyanarkən, daha doğrusu gecədən oyanarkən, yəni gecə yuxusundan oyanarkən ağzını sivakla sürtərdi. Peyğəmbər sallallahu aleyhi və səlləm təmizliyi sevməsindən idi ki, yuxudan oyanarkən dişlərini sivakla sürtərdi. Hədisdən götürülən faydalardan birincisi yuxudan oyanarkən sivaklanmağın şəriətdə varid olması, sünnə olması və həmçinin faydalardan hədisin ümumi mənasına görə ağzın iyini dəyişən hər bir şeydən sonra sivaklanmağın sünnə olması və həmçinin faydalardan ümumi olaraq sivakın hər vaxtda istifadə olunması Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən və ədəblərindəndir. Ondan sonra 19-cu hədis Ayşə radiyallahu anhənin hədisidir. Deyir ki, Dəxələ Abdurrahman ibn Əbi Bəkir As-Siddiq radiyallahu anhu alən-nəbiyyə sallallahu aleyhi və səlləm və ənə müstənidətuhu ilə sadri və mə'ə Abdurrahman sivakun radbun yestənnu bihi. فأبده رسول الله صلى الله عليه وسلم بصره فأخذت السواك فقضمته ونفضته وطيبته ثم دفعته إلى النبي صلى الله عليه وسلم فاستنى به. Ayşə radiyallahu anhə deyir ki, Abdurrahman ibn Əbi Bəkir As-Siddiq radiyallahu anhuma Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına daxil oldu. Abdurrahman ibn Əbu Bəkir As-Siddiq radiyallahu anhu Ayşə radiyallahu anhənin qardaşıdır.
Deyir ki, o Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına daxil oldu. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm ölüm ayağında ikən və deyir ki, o da Peyğəmbər sallallahu əleyhi və səlləm də mənim sinəmə söykənmişdi. Ayşə radiyallahu anha deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu vaxt mənim sinəmə söykənmişdi və deyir ki, Abdurrahmanın əlində yaş sivak var idi və o ilə sivaklanırdı. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu vaxtda deyir ki, gözlərini ona tərəf qaldırdı, yəni onun əlindəki sivaka baxırdı və deyir ki, mən sivakı götürdüm, yəni Abdurrahmandan deyir ki, sivakı götürdüm, onu ağzımla işlənmiş tərəfini, yəni ağzımla deyir ki, yəni diddim, dişlərimlə diddim, təmizlədim. Və sonra deyir ki, onun üçün, yəni yeni yer açdım sivakdan sivaklanması üçün və sonra onu təmizlədim. Sonra onu Peyğəmbər sallallahu aleyhi və səlləmə verdim və onunla sivaklandı. Və Ayşə radiyallahu anha deyir ki, فَمَا رَأَيْتُ رَسُولَ اللّٰهِ sallallahu aleyhi və səlləm istənnə istinanan əhsənə minhu. Və deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin kimi, onun kimi yəni sivaklanan görməmişəm. فَمَا عَدَى أَنْ فَرَغَ رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهِ وسلم رَفَعَ يَدَهُ أَوْ إِسْبَعَهُ ثُمَّ قَالَ فِي الرَّفِيقِ الْأَعْلَى. Və deyir ki, çox vaxt keçmədi, Peyğəmbər sallallahu aleyhi və səlləm sivaklandı, qurtardı və barmağını deyir ki, göyə qaldırdı və dedi ki, uca dostluğa, uca yoldaşlığa. 3 dəfə dedi ki, uca yoldaşlığa. Yəni bu vaxtı Peyğəmbər sallallahu aleyhi və səlləm dünyada qalması, yəni yaşaması, yenə də biraz da yaşaması, yoxsa ölməsi seçimində idi. Çünki bu Peyğəmbərlərə verilən bir seçimdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də deyir ki, uca yoldaşlığı seçir. Uca yoldaşlığı seçir. Və Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat edərkən mənim sinəmə söykənmişdi. Başı deyir ki, mənim sinəmin üzərində idi. Başqa ləfzdə gəlir ki, فَرَأَيْتُهُ يَنْظُرُ إِلَيْهِ. Mən gördüm ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ona baxır. Yəni onun əlindəki sivaka baxır və deyir ki, وَعَرَفْتُ أَنَّهُ يُحِبُّ السِّوَاكَ فَقُلْتُ آخُذُهُ لَكَ فَأَشَارَ بِرَأْسِهِ أَنَّعَمْ. Və bildim ki, deyir, o sivakı sevir və dedim ki, onu sənin üçün götürümmü? Və başı ilə işarə etdi ki, bəli. Yəni onu Abdurrahmandan götür. Hədisdən götürülən faydalardan yaş sivakla sivaklanmağın müstəhəb olması və həmçinin islahus sivak və təhiyyətuhu, yəni sivakı düzəltmək, onu hazırlamaq sivaklanan üçün və həmçinin faydalardan başqasının sivakı ilə təmizlədikdən sonra başqasının sivakı ilə sivaklanmağın caiz olması və həmçinin işarə ilə bildirilərsə ona əməl etmək, bu da həmçinin faydalardandır və həmçinin fayda olaraq gətirir ki, Rafiqul A'la, yəni orada Peyğəmbər sallallahu aleyhi və səlləmin seçdiyi uca yoldaşlıq, şeyx deyir ki, burada Nisə surəsində keçən ayədəki yoldaşlıq qəsd olunur, hansı ki, nemət verilən şəxslərin kimlər olması Allah təala deyir ki, "Ellezine en'ama Allahu aleyhim minən-nebiyyin ve's-siddiqin veş-şuhada ve's-salihin." Nemət verilən kəslər o kəslər ki, peyğəmbərlər, siddiqlər, şəhidlər və salihlər. Yəni onlarla yoldaşlığı Peyğəmbər sallallahu əleyhi və səlləm seçir cənnətdə. Ondan sonra 20-ci hədis, bu sivak bölümündə sonuncu hədisdir, 4-cü hədis. Deyir ki, "Ən Əbi Musa el-Əş'ari radiyallahu anhu qal: Əteytun Nəbiyyə sallallahu aleyhi və səlləm fəvəcədtuhu yəstənnu bi sivakin fi yedihi və huvə yəqulu və sivaku fi fihi kəənnəhu yətəhəvvə." Əbu Musa el-Əş'ari radiyallahu anhu deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəldim və gördüm ki, o əlində sivakla sivaklanır və o belə səs çıxarır, deyərək səs çıxarır və sivak deyir ki, onun ağzındaydı, sanki o bu formada yəni səs çıxarırdı. Bu formada səs çıxarırdı və burada hədisin mənasında şeyx qeyd edir ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm şiddətli şəkildə hətta yəni ağzını və dilini sivakla sivaklayardı, təmizləyərdi.
Hədisdən götürülən faydalardan yaş çubuqla sivaklanmağın məşru olması və sivaklanmaq Allaha yaxınlaşdıran ibadətlərdəndir. Və həmçinin məşruiyyətul mübələğə fit təsəvvuk liənnə fil mübələğəti kəmalul inqa deyir ki, sivaklanarkən daha güclü şəkildə və yaxud da şiddətli şəkildə sivaklanmağın, mübələğə etməyin, yəni daha şiddətli şəkildə sivaklanmağın məşru olması, yəni şəriətdə varid olması, sünnə olması, çünki burada daha yaxşı, daha kamil təmizlənmək var və həmçinin faydalardan bəzən sivakla dili təmizləmək və dili təmizləmək, çünki Peyğəmbər sallallahu aleyhi və səlləm dilini təmizləyərkən artıq yəni boğazına qədər sivakı aparır, ona görə deyir ki, o səsi çıxarırdı və ondan sonra xufların üzərində məs çəkmək bölümü gəlir. Allah təala eşidib faydalananlardan eləsin. Və sallallahu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi ecmaîn.